Ne bakırsan? Ne olup görmem sen beni? Yaxşı elirəm baxıram. İcazə almalıyam səndən baxanda. Özü yaman şübhəli aparırsan ha. Birdən toyda da bab elə özü şübhəli zad apararsan, kiməsə nəsə hiss elətdirərsən, inan səni toydan götüzdürərəm mən. Sən məni götüzdürə bilməzsən burdan. Sən başın xarab olub, sən deyəsə bilmirsən kiminlə danışdı. Mən Jaləyəm, mənim əlimdən nə istəsən gələr. El eləmə gidən ki, sənin toyu pozum. Əlimdə sübutlar var. Çəkmişəm səni telefona. Necə gözəl yerişin var, necə qəşən yeriyirsən. Cəmaatı alladırsan, sən bir axsıyırsan. Onu istəyirsən ki, mən hamıya nümayiş elətdirin. Hansı telefona çəkmişsən? Öz telefonuma. Bağban mənim üçün gözəl telefon alıb, elə onu ilə çəkmişim. Sonra? Mamanın xəbəri var ki, papa sənə telefon alıb, hə? Haçandan bağban Yasəminə açot verir, nəyə alır, nəyə götürür. Sən otur, yerləncəyində yerlən. Məni ilə işin olmasın, ziyan çəkərsən. Bu necə təhlükəliymiş, ay Allah. Görürsən, bu telefonu harada gizlədib? Ay qız. Mama. Azlar mama, çor mama. Sən burada nə inirsən? Durum, yerlənirəm de, sən yerləməkisən, yerlən. Yox, yerlənmirəm. Nə inirsən, bu sarıbaşla nə danışsın? Elə yaxşı qızdır ki, mama. Mehriban, ağrası yaxşı, tərtəmiz. Bu nə yaxşıdır, başımıza bu oyunu açıb, hələ bir söhbət deyirsən buna. Nə dildə danışsın? Rus dili öyrədir, dəmə? Sən Rus dili bilirsən, sən Rus dili bilirsən. Öyrədir, dəmə, nə də? Dur, iki rətdə ol evə, dur. Bəs mən nə vaxt Rus dili öyrənəcəm? Dur. Rətdə ol evə, eləmizə mənə dili öyrənirsən. Ləvəngidir bu da, hamısı. Doldurmuşsan. Yaxşı-yaxşı doldurun ki, qonaqlarım gələcək, qoy məclisimiz yaxşı olsun. Mənim oğlumun toyudur, mənim balamın toyudur. Səriqəli-səriqəli doğruyun. Qonaqlarım çoxdur. Qoy gəlsinə görsünlər ki, gözəl süfrəmiz var. Gembolluqdur, maşallah. Görürsünlər, əndin dadına bax, gözəl. Sağ ol, sağ ol. Dadına bax, görürlər. Sağ ol, əllərimiz var olsun. Həmişə toylarda. Toylarcam. Çox sağ ol, çox sağ olun. Çox sağ olun. Gedim görüm kebabları necə pişirirlər. Gedim kebabları. Hamısını doğramışsınız? Doğramışım. Kartof da eləyəcəksən, Allah qoysa da. Nə olacaq? Ət olacaq, toyuq olacaq. İnşallah. Əliniz qolunuz var olsun. Yaxşı-yaxşı pişirin. Yandırmayın, ha, yandırmayın. Yaxşı-yaxşı qızardın onu qəşəng. Duzunu, istiyotunu gözəl verin. Qoy məclisimiz yaxşı keçsin. Dost düşmən çoxdur. Sağ olun, əlləriniz var olsun. Sən narahat olursun buradayım. Can, mənim balam, gözün olsun bunların üstündə. Qurban sənə. Ay, mama. Hə, nə olur? Mama, bunu haradan gətirmisən, bu hansı salondan gəlib? Başımı bütün incidir, buradan dağıtır saçımı. Ay, qız, kəndindən bərk gedən ustalarından. Bilirəm, gözlə, biraz astaz deyirin də xanımda. Başım buradan bütün... Bu ilə də yola gedmirsən. Bir də alma verəyim. Yiyim. Ulan, gəlin patağım aradadır, sən can. Ay, qollamışım o evdə. Qızıl gül götürər, şey zat sürtər ora, mənim kraftlar ora sürtər. Nə qoymuşam? Bəsiz bacı oraya. Qoydun ortalıqda, dalıca danış. Apar qoy bunu oğlum təndirə, yaxşı-yaxşı qızarsın. Aparım, bura bax, toyu kim aparırsın? Ələbbas çağırım sana. Yox da, Ələbbas bilmirsən hansı toyda olur, ora qırğın düşür, mərəkə olur. Elə hara gəlir, dağva salır. Hə, şey görmüşəm, bu nədir? Dey balanı. Dey balanı. Ged, işində ol günəm mənim balam, ged. Bu, soyutmadı da, kələpurdu da. Həm onun hər şey olacaq, pomidoru, biberi, hamısı. İstiyotun düzün yaxşı qırını. Sənə qurbanım, umidəm sənə balam, sən gözün olsun bunların üstündə. Ələt tadlarına baxın. Hə, bax günəm, bax günəm. Mən getdim, nübədəni yaran qalmayım sənlə. Sağ ol. Əliniz qolunuz var olsun. Mama, səhərdə gülbalanı yığıram da, yazıram WhatsApp-ı, nə cavab ver? Deyirəm, mama, qaçar bu toy günü. Sən də ölürsən, niyabətlik eləyəsən. Valla, mən ucə bilmirəm, ürəyim bir dənə bu toy olsaydı, ürəyim partlayır. Sağ, sakit ol. Bilirəm ki, bir dənə saçımı düz yığmasa, elə bir toyum olmayacaq. Əsəblərin də pozulub, sən biraz. Bir dənə toyum olsaydı. İnşallah. Bir dənə toyum. Ər Abbas elə yaxşı elədi, görmədi amma. Hə? Sən mənə yaxşı ayıqdın. Gəli qans alır da. Hə, yox, yox. Həm də yox, ona görə yox. Yarımda dön, mənim ad günümdə nə günü qoydu. Öldü mü yeməyim dayı? Ay oğlum, bura gəl. Gəl görüm, nə inirsən. Qulaq as. Qardaşı göndərmişəm, geçsin saçın başını düzəlsin.
başına gözüne baksın. Sen de buradasın. Abton da gidip rastlayın ya. Gelip çıkmayıp. Ben sana ümidim ha. Buradayım da. Sağ ol. Eller ve kurban olun. Eyvah Allah koysa öz toyunda da işleyersin. Her şey çıkar evvelsi. Babamsın. Nigaran kalmayayım senden. Yüreğim kalır senin yanında. İstedi de istedi. Eyvah yok. Her şey nereye gider. Babamsın. Yola ver yine kurban olun sana. Ara koy be bunu. Ara koy. Allah artadı ben gedenden sonra. Ben bunu hardan tapacağım? Ara koyup bunu. Sarı bir şey. Sarı bir şey. Ay kız. Ha mama. Sen hala hazır dönsen. Şeyi giydirem bezen. Çıkıblar ya bunlar evde. Doğru. Elbette. Söyle bir tane birazdan şey. Birazdan gelin. Bir tane şey edeyim. Ne şey. Olur bitersen. Yok. Yakışıyam mama. Bir tane şey aktaram da. Ne aktarsan? Bilmirem de pamada. Pamada tapabilmem. Ah bezendi de kız bezendi sen de. Kimi? Bezemem seni. Bir tane pamada aktaram ey mama. Çöz öyle bu. Pamada bir tane. Ya pamada vurum. Biter değil seni mi? Bayağı takma kırdı vurdu hoşuma gelmedi. Onu da elinden işine iş geldi. Ne diyeyim? Benden de gizletmişsin. Yo ne gizleteceğim? Ama hadi yine ne? Belki yüreğinde bir şey gizledim. Heyecanlıyım. Kurban. Problem zaten yoktu kızım. Yo yo mama yakışmış. Yaşlı tez ele hazır ol yine. Tez ele giyin yine. Buralar köçür bu ne diye. Ay Allah ne sürdüm şu an. Bir de bu çıksın evden. Bir de değil, Allah kabul eylesin. Ay Gül ağa, diyen görünmüyor, diyen görün bir daha. Ver konuşuz, kessin benim, senin işin var, söhbetin var senin. Ver bıçağı ona. Hem bilen bunu kes görünmüyor. Ver bıçağı ona, buraya gel görün. Hadi böyle pişirsinler ki, yakışı, tüksat çıkmasın. O yukan oğlanın toyuna gelmiştim, etin içinde tük çıktı. Sana kurbanı temiz elesinler. Ben bakıram. Gözün olsun, bismillah de yine, onu duvasını oku yine, kes yine. Gidatın hayır dua versin sana. Gidatın hayır dua versin.
Allah xeyir versin. Boşa qalsın. Allah gün olsun, mənim toyum olsun. İnşallah, inşallah, inşallah. Mənim toyum olsun. Amin. Amin. Azam, çıxın, mənə qırağa. Yol verin, gəlin bizə qara. Yol verin, gəlin bizə qara. Gəlin, gəlin, gəlin. Oyanas.
Boşa karşılar. Oğlu kızdı, nelerin erkeceğini bağırır dövlerdi. Sağlar dövür süsüne. Almışlarız bir de gelsin. Gel, gel. Bir bağırın içişlerdi kendimiz. Bu işlerin sabahı. Ne şey yaraşır boyuz boyuza. Allah sizin tarafında saklasın. El oba, kohun, her eve, uzak, yakın, gelin toysa. Allah sizin tarafında saklasın. Sizi koşa garyasız, bir yüzüne en garyasız, körpe teni garyasız, gönül sizi koşa dostlar, uzaqdan, yaxından gələnlər, hər vaxt xeyir olsun. Həmişə qədəmləriz, bax, mübarək günlərə rast gəlsin inşallah. Bir alqışlar gəlsin bu günün şərəfinə. Allah mübarəkləri xoşbəxt eləsin. Bu günləri Qürbala bəyimizin, Nərgiz gəlinimizin gözəl bir mübarək toylarıdır. Mən istəyirəm sizlərə xoş gəldin demək üçün. Əvvəlcə valideynləri dəvət edirəm, buyursunlar, gəlsinlər bura. Sizlərə bir xoş gəldin desinlər. Bağlarına bir xoşbəxt olasın desinlər. Ondan sonra biz də ya Allah deyək, dualar mərzələyəcək. Xaç edirəm, Gülağa balamızın anası Davat xanım, qardaşı üzüsünə, Gülbaba bəyimizin qardaşı Gülağa gəlsin bura.
Nabat ana və qardaş Gülağa gəlsin. O cümlədən Nərgiz balamızın atası Bağban müəllim, anası Yasəmən xanım. Gözəl insanlar. Qızılgül də gəlsin. Qızılgül maşallah, bəladır. Sən də belə gəlin köçəsən, ay Qızılgül. Ay Qızılgül, sən də gəlin köçəsən inşallah. Amin. Sizin də toyca mən gələcəm Allah sən. Özəl. Amin, amin. Amma mənim bir toyum belə keçməsin. Ay, laf böyük olsun, ey laf böyük. Valla, getdiyin ocağa Allah öz şöyü olsun. Bir alışlarınız gəlsin, alışlarınız gəlsin. Ay maşallah, ay maşallah. Mən istəyirəm, bax, valideynlərimizin xoş arzularını dinləyəsiniz. Balalarına, sizlərə bir xoş sözlər desinlər, ondan sonra gəlin. Haradan başlayaq? Nədən başlayaq? Axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Gün o gün olsun, biz də sizin qapınıza gələk. Allah mübarək eləsin, xoşbəxt olsunlar, nə deyə bilərəm? Allah xoşbəxt. Allah xoşbəxt eləsin. Biz bu gün atası burada yoxdur, işi var gedib. Mən onu təbrik edirəm, balalarımı, oğlumu, gəlimi. Xoşbəxt olsunlar, xoşa qarsınlar. Yarayanlardan olsunlar. Sizin üçün olsun, yüreği sakit olsun sən. Qaqar, Gülü Allah sana xoşbəxt eləsin. Bizim üçün olsun. Bizim üçün olsun. Nətərdir, bir almışlar istəyirlər. Nətərdir, gedən bir almışlar. Bəli. Ya Allah, ya Məhəmmər, yəni, gözəl bir musiqi ilə. Mən burada, bəyimizin qardaşı Kəbra. Kəbra, yaxına gəl. Yox, yox, pır vermək yoxdur. Pır vermək yoxdur, başa dönür. Birsin. Yox, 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 pır vermək yoxdur. Babam əli, buyur. Şimdi bu göçe, şimdi bu göçe.
çay, dil şimdi bu gönçey. Her şimdi bu gönçey, dil şimdi bu gönçey. Yoksa yallah yazar, yoksa yallah yazar. Mehdimdi bu gönçey. Yoksa yallah yazar, yoksa yallah yazar. Mehdimdi bu gönçey. Melekti bu yallah, çiçekti bu yallah. Melekti bu yallah, çiçeydi ayağı. Az ayıbdır, ged otur yerine. Sarıbaşı yığıştır da, ya. Kızı da yığıştır sarıbaşı. Yaxşı, ged otur, sen cemaat var. Geri git. Thank you.
qardaşımı təbrik edirəm. Allah onu xoşbəxt eləsin. Gülü təbrik edirəm sənə.
əziz qohumlar, dostlar, qonşular, uzaqdan, yaxından gələnlər, hər vaxt xeyir olsun. Həmişə qədəmləriz, bax, mübarək günlərə rast gəlsin inşallah. Bir alqışlar gəlsin bu günün şərəfinə. Allah mübarəkləri xoşbəxt eləsin. Bu günləri Qırbala bəyimizin, Nərgiz gəlinimizin gözəl bir mübarək toylarıdır. Mən istəyirəm sizlərə xoş gəldin demək üçün. Əvvəlcə valideynləri dəvət edirəm. Buyursunlar, gəlsinlər bura. Sizlərə bir xoş gəldin desinlər. Bağlarına bir xoşbəxt olasın desinlər. Ondan sonra biz də ya Allah deyək, bu olan mərzimizə. Xaric edirəm. Qırbala balamızın anası Davat xanım, qardaşı. Üzüsünün, Gülbaba bəyimizin qardaşı Gülaba gəlsin bura. Nabat ana və qardaş Gülaba gəlsin. O cümlədən Nərgiz balamızın atası Bağban müəllim, anası Yasəman xanım. Gözəl insanlar. Qızılgül də gəlsin. Qızılgül maşallah, bəladır. Sən də belə gəlin köçəsən, ay Qızılgül. Ay Qızılgül, sən də gəlin köçəsən inşallah. Amin. Sizin de toyuza ben geleceğim Allah'sa. Özel. Amin, amin. Ama ben benim toyum böyle keçmesin. Daha laf böyü olsun, ne laf böyü. Valla gittiğin o zaman Allah ölçülü olsun. Bir alışlarınız gelsin, alışlarınız gelsin. Ay maşallah, ay maşallah. Ben isteyen bak bu valideynlerimizin hoş arzularını dinleyesiniz. Balalarına, sizlere bir hoş sözler desinler. Ondan sonra gel. Harlan başlayalım. Neden başlayalım? Akşamınız hayırlı olsun, hoş gelmişsiniz. Gün o gün olsun, biz de sizin kapınıza gelerek. Allah mübarek eylesin, hoşbakt olsunlar, ne diyebilirim? Allah hoşbakt. Allah hoşbakt eylesin. Biz de bugün atası burada yok değil, işi var gibi. Mən onu təbrik edirəm, balalarımı, oğlumu, gəllimi. Xoşbaxt olsunlar, xoşa qarsınlar. Yar yanlardan olsunlar. Sizin için olsun, yüreği sakit olsun sən. Qaqar, gülü Allah sana xoşbaxt eləsin. Bizim için olsun. Bizim için olsun. Ne tərdi, bir almışlar istəyirlər. Ne tərdi, gedən bir almışlar. Bəli. Yallah, ya vəhəmlər, yəni, gözəl bir musiqi ilə mən burada bəyimizin qardaşı Cəbra. Cəbra, yaxına gəl. Yox, yox, pul vermək yoxdur. Pul vermək yoxdur, başa düşdün. Versin. Yox, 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 pul vermək yoxdur. Baba məni buyur. Bu qız, bu qız, bu qız nə qəşəngdir. Ay Allah, sanki bir mələkdir. Ay Allah, bu qız nə qəşəngdir. Ay Allah, sanki bir mələkdir. Ay Allah.
Nə baxırsan? Nə olub görməmsən məni? Yaxşı eləyirəm, baxıram. İcazə almalıyam səndən baxanda. Özü yaman şübhəli aparırsan ha. Birdən toyda da bax belə özü şübhəli zad apararsan, kiməsə nəsə hiss elətdirərsən, inan səni toydan götüzdürərəm mən. Sən məni götüzdürə bilməzsən burdan. Sənin başın xarab olub, sən deyəsə bilmirsən kiminin danışdı. Mən Jaləyəm. Mənim əlimdən nə istəsən gələr. El eləmə gidən ki, sənin toyu pozum. Əlimdə sübutlar var. Çəkmişəm səni telefona. Necə gözəl yerişin var, necə qəşən yeriyirsən. Cəmatı alladırsan, sən bir axsıyırsan. Onu istəyirsən ki, mən hamıya nümayiş elətdirim. Hansı telefona çəkmişsən? Öz telefonuma. Bağban mənim üçün gözəl telefon alıb, elə onu ilə çəkmişəm. Sonra? Mamanın xəbəri var ki, papa sənə telefon alıb. Hə? Haçandan bağban Yasəminə açot verir, nəyi alır, nəyi götürür. Sən otur, yerləncəyində yerlən. Məni ilə işin olmasın, ziyan çəkərsən. Bu necə təhlükəliymiş, ay Allah. Görürsən, bu telefonu harada gizlədi? Ay qız. Mama. Azlar mama, çor mama. Sən burada neyinirsən? Durum, yerlənirəm. Sən yerləməkçisən, yerlən. Yo, yerlənmirəm. Neyinirsən, bu sarıbaşla nə danışsın? Elə yaxşı qızdır ki, mama. Mehriban, ağrası yaxşı, tərtəmiz. Bu nə yaxşıdır, başımıza boyunu açıb, hələ bir söhbət deyirsən buna. Nə dildə danışsın? Rus dili öyrədir, dəmə? Sən rus dili bilirsən, az. Sən rus dili bilirsən. Öyrədir, dəmə nə də? Az, dur, iki, gət dolu evə. Dur. Bəs mən nə vaxt rus dili öyrənəcəm? Dur. Gət dolu evə. Eləmişəm, rus dili öyrənmişsən. Lədən gidi bu da, hamısı. Doldurmuşsan. Yaxşı-yaxşı doldurun ki, qonaqlarım gələcək. Qoy məclisimiz yaxşı olsun. Mənim oğlumun toyudur. Mənim balamın toyudur. Səliqəli-səliqəli doğrayın. Qonaqlarım çoxdur. Qoy gəlsinə görsünlər ki, gözəl süfrəmiz var. Gembolluqdur, maşallah. Görürsən, mən gəlin dadına bax, kəsək. Sağ ol. Dadına bax, görürsən. Sağ ol, əllərimiz var olsun. Həmişə toylarda. Toylarcan. Çox sağ olun. Çox sağ olun. Gedim görüm kebabları necə pişirirlər. Gedim kebabları. Hamısını doğramışsınız? Doğramışım. Kartof da eləyəcəksən Allah qoysa da. Nə olacaq? Ət olacaq, toyuq olacaq. İnşallah. Əliniz qolunuz var olsun. Yaxşı-yaxşı pişirin. Yandırmayın. Yaxşı-yaxşı qızardın onu qəşəng. Duzunu, istiyotunu gözəl verin. Qoy məclisimiz yaxşı keçsin. Dost düşmən çoxdur. Sağ olun, əllərimiz var olsun. Sən narahat olursun buradayım. Can, mənim balam, gözün olsun bunların üstündə. Qurban sənə. Ay, mama. Hə, nə olur? Mama, bunu haradan gətirmişsən, burada hansı salondan gəlib? Başım bütün incidir, buradan dağıtır saçımı. Ay, qız, kəndilə bərk gedən ustalarından. Bilirəm, burada bir nəzə astaz deyilində xanımda, başım buradan bütün... Bu ilə də yola gedmişsən. Bir nə alma verəyim. Yiyim. Mama, gəlin patağım aradadır, sən can. Qollamışım o bir evdə. Qızılgül götürər, şey zat sürtər ora, nəmin, kraftlar da sürtər. Nə qoymuşam? Bəs bacılır. Qoydun ortalıqda, dalıca danış. Apar qoy bunu oğlum təndirə, yaxşı-yaxşı qızarsın. Aparım, bura bax. Toyu kim aparırsın? Ələbbas çağırım sana. Yox da, Ələbbas bilmirsən hansı toyda olur, ora qırğın düşür, mərəkə olur. O ilə hara gəlir, dağva salır. Hə, şey görmüşəm, bu nədir? Beybalanı. Beybalanı. Ged, işində ol günəm mənim balam, ged. Bəh. Bu, soyutmadı da, kələpurdu da. Həmanın hər şey olacaq, pomidoru, biberi, hamısı. İstiyotun düzün yaxşı qırını. Sənə qurbanım, umidəm sənə balam, sən gözün olsun bunların üstündə. Hə, bax günə. Mən getdim, nübədən yaran qalmayayım səndə. Sağ ol. Əliniz qolunuz var olsun. Mama, səhərdə gülbalanı yığıram da, yazıram WhatsApp-ı, nə cavab verir? Deyirəm, mama, qaçar bu toy günü. Sən də ölürsən, niyabətdir, geriyəsən. Valla, mən ölürsə bilmirəm, ürəyəm bir dənə bu toy olsaydı, ürəyəm partlayır. Sağ ol, sakit ol. Bir dənə saçımı düz yığmasa, elə bir toyum olmayacaq. Əsəblərində pozulub, sən biraz. Bir dənə toyum olsaydı. İnşallah. Bir dənə toyum olsaydı. Ərəbbas elə yaxşı elədi, görmədi amma. Sən mən yaxşı ayıqdın. Gəli qan salır da. Hə, yox, həm də yox, ona görə yox. Yanımda döv, mənim ad günümdə nə günə qoydu. Öldü mü mənim dayı? Ay oğlum, bura gəl. Gəl görüm, nə inirsən, qulaq as.
Qardaşı göndərmişəm, geçsin saçın başını düzəltsin. Başına gözünə baxsın. Sən də buradasan. Atom da gedib rəsliyə ya, gəlib çıxmayıb. Mən sənə ümidəm ha. Sağ ol. Əllərə qurban olum. Ey Allah qoysa öz toyunda da işləyərsən, hər şey çıxar ədəzi. Balamsan. Nigaran qalmayım səndən. Ürəyim qalır sənin yanında. İstidə də, istidə ey yox, bir hər keçinəri gedə. Balamsan. Yola ver yenə qurban olum sənə. Şeydir ay Allah sanki bir mənəydir ay Allah bu düz nə qəşəydir ay Allah sanki bir mənəydir ay Allah Her kimdi bu göçey, bizimdi bu göçey. Yoksa Allah yazan, yoksa Allah yazan. Bəxtimdi bu göçey, yoksa Allah yazan, yoksa Allah yazan. Bəxtimdi bu göçey, mələkdi bu yalla, çiçəkdi bu yalla. Mələkdi bu yalla, çiçəkdi ay Allah. Ayıbdır, ged otur yerine. Sarıbaşı yığışdır da, kızıyı da yığışdır sarıbaşı. Yaxşı, ged otur, sen bir zamanı bak. Geri ged. Thank you.
be bunu. Ana koyun. Allah artadı ben gedenden sonra. Ben bunu hardan tapacağım? Hara koyup bunu? Sarı bir şey. Sarı bir şey. Ay kız. Hə, mama. Sən hələ hazır deyilsən. Şey giyirəm bəzə. Çıxıblar bunlar evdən. Doğru. Əlbəttə. Söz bir dənə şey. Birazdan gəlin. Bir dənə şey eləyim ki. Nə olub bitərsən? Yox. Yaxşıyam mama. Bir dənə şey axtaram da. Nə axtarsan? Bilmirəm də pomada. Pomada tapa bilmirəm. Bəzəndi də qız bəzədi səni də. Kimi? Bəzəmə səni. Bir dənə pomada axtaram ey mama. Söz elə bu. Pomada bir dənə. Bə pomada vurum. Bitər deyirsən mə. Parkma qırdı vurdu xoşuma gəlmədi. Onu da əlindən işinə iş gəlir. Nə deyirəm? Məndən nəsə gizlətmirsən? Yo, nə gizlədəcəm? Allah diginə nə bəki ürəyində bir şey yoxdur. Heyecanlıyam. Qurban. Problem zad yoxdur qızım. Yo, yo, mama yaxşıdır. Yaxşı, tez elə hazır ol günə, tez elə giyin günə. Buralar köçür, bu nədir? Ay Allah, nə sirdimişəm, bir də bu çıxsın evdən. De də, de, Allah qəbul eləsin. Ay Gül ağa, deyən görünmür, deyən görün bir daha. Ver qonşu kəssin mənim, sənin işin var, söhbətin var sənə. Ver bıçağı ona. Bir daha bunu kəs görünmür. Ver bıçağı ona, bura gəl görüm. Ədə, belə bişirsinlər ki, yaxşı tük zat çıxmasın. O gün xan oğlanın toyuna gedmişdim, ətin içində tük çıxdı. Sənə qurbanı təmiz eləsinlər. Mən baxıram. Gözün olsun, bismilladır ginən, onun duvasını oxu ginən, kəs ginən. Allah xeyir versin, boşa qalsın. Allah gün olsun, mənim toyum olsun. İnşallah, inşallah, inşallah. Mənim toyum olsun. Amin. Amin. Çıxın, mənə qırağa. Yol verin, gəlin biz aparaq. Yol verin, gəlin biz aparaq. Gəlin, gəlin, gəlin. Ne verdi?
Sizi boşa qarıyasınız, bir yüzdən yarıyasınız.